Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'li müğənni Arif Şentürk vəfat edib. Big Az Axşam Aza istinadən xəbər verir ki, bazar günü səhhətində yaranan problemə görə reanimasiyaya yerləşdirilən sənətçi 81 yaşında dünyasını dəyişib. Onun ölümünə səbəb isə ürəyinin dayanması olub. Sənətçi ilə vida mərasimi sabah keçiriləcək. Qeyd edək ki, Arif Şentürk 1941-ci ildə Makedoniyanın Kümanova şəhərində anadan olub. O, bir müddət doğulduğu şəhərdəki məktəbdə təhsil aldıqdan sonra ailəsi ilə birlikdə Türkiyəyə köçmüşdü.